Sizə və özümə ilahi təqvaya riayət eləməyi tövsiyə edirəm.
Thank you.
Bir ailədə uşağa, uşaq böyüyürsə, o uşağa tez-tez alçaldıcı ifadələr deyilirsə, sözlər deyilirsə, o uşaq cəmiyyətdə heç vaxt sonra hörmət və izzət sahibi ola bilmir. Uşaq ciddi travma alır və o travmada uşağı məhv eləyir. O uşaq cəmiyyətdə elə ona evdə deyilən ifadələr kimi başlayır böyüməyə. Nə qədər olar uşaqları evlərdə sındırırlar. Sonra da deyir ki, ay Allah, bu cavanlar, bu alçaq-alçaq işləri görən cavanlar hardan çıxdı, hardan çıxacaq? Bizim tərbiyəmizdən belə adamlar yarandı da. Biz öz uşaqlarımıza o qədər alçaldıcı ifadələrlə müraciət edirik. Onları, məsələn, şəxsiyyətini sındırırıq, alçaldırıq, hörmətsiz ifadələrlə uşağı müraciət eləsin. O da cəmiyyətdə hörmətsiz adam kimi yaşayacaq. İnsan ilk növbədə anlamalıdır ki, o nisbi varlıq deyil.